Güneş, dağlarım dalma elə sevinclə enməkdədir ki, elə bir dünya üzünə bir də çıxmayacaq. Dəyirmanın balaca bacası süd əmirmiş kimi günəşin son işığını sorur. Amma bu işıqdan heç kəsin xəbəri yoxdur. Qırıq-qırıq sözlər, yarımçıq-yarımçıq cümlələr. Məlim! Buyur, məlim, buyur. Məlim, buyur, söz sənindir, məlim, buyur. Gülyana! Dillən, gülən, məlim. Gəl. Hə? Ayağımız tutandan yola çıkmışıq, yol gediriz. Sağ ol, məlim. Gönçər! Ama bir yana çıkanmadık, məlim. Yerdik, yürdük, ameli çəkdik. Bakma! O da gedməkdir. Mümrüm də sola bilərdi. Sağ ol. Hə, apar bunu qanını elə. Bu nədir qanın sorub səndə? Azara düşmüşəm, olmuşam xəstə. Bu ayıqızı yanına dayana bilmirəm. Hə, bilmirəm, yeməyi öyrəndim. İçməyi öyrəndim, sizə öyrəndim. Düz üç gündür koyunuzu yanında değirman dedim ben İran. Bu ne işi de? Ara burada çaba. Of, ne kesmesi başlıyor. Keser, keser. He, baltayı götür, baltayla kes. Hanferimi de aç. Yok müellim. Aç, aç. Yok, yok, yok. Aç. İte unuttu. Amma ağzı yere koyma. He, geçer. Geçer. Gül yana. He, kişiden çağır. Ben vereyim he, götür. Kurutma ha. Bax, qan nədə? Tez ol. Məllim, az iş da. Sənsiz dərman ləzəti yoxdur, sən canınaz iç. Yaxşı çoban qardaş, nə fikirə gəldin? İki, ikiyə bərabərdimi? O gün razılaşmırdı, deyirdi ki, yox. Canın haqqı düz deyirmişlər. Doğrudan da iki sədir, iki çobana bərabər deyirmişlər. Ay, avamır da. Valla, fikirləşmir ki. Amma məllim, adam fikirləşəndə çox şey tapırmış. Nəysə, götür qoy dedim çöldə, baxdım gördüm ya, iki keçi iki qoyun deyib. Keçi ayrı, qoyun ayrı. Bax, ona görə deyiblər, keçinin keçi ağından, qoyunun qoyun. Yaxşı, düzdü, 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 düzdü. Götür elə, kişi ilə arvadı. İki kişi hara? İki arvat ərək. Yaxşı! Yaxşı! Mən deyirəm ki, təsir əks təsirə bərabərdir, sən nə deyirsən? Sağ ol. Nə nəyə bərabərdir? Təsir əks təsirə. Yox, sən mənim dilimdə danış. Qəzət dilim, mən bilmirəm axı. Yəni, çoban qardaş, hansı güclə sənin başından basırlarsa... Kimin başından ə? Səni! Sizi! Sağ ol, Ali. Qoca var, parmağa əl oynayır. Köhnə kişilərin yeri göynəyir. Nur yağan yerlərdən ağı qaynayır. Varmı salam verən saqqala indir. Diyan sözümü deyim, hə? Hə, çoban qardaş. Yəni, hansı güclə sənin başından basırlarsa, sənin başın da həmən güclə geri kəliyir, bəh! Belə, hə? Başa düşdüm, nə deyir, hə, bu? Gel bu dərsi uşaqlara ver. Adamın başından elə basarlar ki,
yere girer. Ha? Ne tercih basınlar girir. Ha? Kimin gücüyle lan? Kimin gücü birdi? Ha? Sedrin gücüyle bu güllü gücü birdi. Ya, ya. Sen en yakışı mal hekimiydin. Ay, koyunun gözlü içine bakan kimi derdin bilirdi. Ha? Bak, görün bunu kim bilir. Hiç. Hiç. Profesör da bilmez. Ay, hiç. Geldi bir gün bizim sürüye. Durdu böyle. Baktı, baktı. Öyle cehennemce darhır sürdü. Ne eliyordu? Ben biraz da geleyim. Darhır. Darhır. Ay, bunun başı bastı. Yok kardeş. Ay, hiç adam darhırmış. Ay, sürü de darhır. Hiç bilirsiniz günü nedir? Nedir? Ay, deyir sürünü gezdire gezdire otladı mısın? Ay, reis dediği ağzı çattığı yere gidebilmirdi ha? O yan çeper, bu yanda çeper. İçinden attı çapan. Heh, ahrın oldu, ahrı. Heh, heç. Sedire söz kaçardığına göre, indi nahır otarır. Ya, heç. Mahnı oxuyur, he? Görək! Haa, Gülün! Ha, kaldır görə ya! Bəşdən oxu, Gülün! Kaldır, he! Vay, Gülün! Haa, bəşdən oxu, he! Yaşın, he! Məkəndi! Gülün! Vay, Gülün! Aşıqadır, bir yarınlar, bir yarınlar! Sağ ol, Gülün, sağ ol! Kaldırın görev. Başım. Bu saat meclisin başı papağınızı kimdir? Göyçek. Göyçek. Budur başı papağın. Ay. Sen öpmüyor. Sağ ol ya. Şov olsak. Gül ol, bülbül ol ama kafeste olma. Ömür dediklerin birdi. Birdendi. Şehit ol. Yolanca eğli körpüsündendi. Dünya değirmandı. Temir de dendi. Ha öyle indi. Ha dala indi. Dünya değirmandı. Dünya değirmandı. Dünya değirmandı. Biz de denlerik. Biz de denlerik. Biz de denlerik. Ha öyle indi. Ha öyle indi. Ha öyle indi. Ha galak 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 Senin yaradanın yoktur. Sen Allahsızsan. Ana doğmuyor seni. Dava vaxtı bir ovucunu bir ovuc kızına değiştirdin. Allah götürür de sabrı büyüdü. Ama geri götürmeyecek. Hiç fikirleştin sen mi? Öleceksen, hortlayacaksan, kefenli cılacaksan. Git Allah'tan ver çapış. Neyim? Gelə bilməz, hə? Görüşək, pul qazanmağın ən rahat yolu nədir, hə? Başa sal onu. Hə, adam anlatmaq qoyun, hə? Pul qazanmağın ən rahat, ən sakit yolu rüşvət. Yox, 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 Gel seni bir öpün be, sağ ol. Sağ ol, sağ ol. Yok! Rüşvetin de ahırı yoktu be! Yok!
Mən buna başa sala bilmirəm. Başa düşmür, ey bu, düşmür. Hə, müəllim. Bu bilirsiniz nədə mal həkimiydi? Sən öl, atın ya boğdur səsindən bilirdin. Hələ istəsən, nə vaxt axtalandığını da deyərdin. Başa düşmür. Adamı nə tərə, tanıya bilərdin. Ya! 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 Mən buna... Başa salmalıyam. Bak bu istesem ki var ha. Bak bunu ki mən iteliyirəm. O da öz növbəsində məni iteliyir. Yaxşı, yaxşı. O da səni belə iteliyir. Ben niye gedeyim? Yaşa! Onun için balacadır. Ben geçeceğim. Ama itelemeyle o da itelemeyle. Yaşa! Sen bana de görüm. Bir yerde götürende. Kendi adamları güclü olan olsa sen. Hemen. Ne dinlendin ha? Kendin adamları. Ölüler! Kendin adamları güldürse, yapın sen kışkıran gibi her bir tarafı dağılır ya. Telesin lan sen. Sağ ol. Sağ ol. Hey, çak çak. Ulan derin bir şey. Siz böyle şeyleri bilmezsiniz. Sizin yeriniz o cücdü, oturun orada! Ha, bu kimdi? Kiminki de, nova çekin, ey nov boşdur. Ay, mene, mene. Ay. Ay, Temir, anan geldi. Melim, Melim. Gel, uşaqların evdə acdılar, yemək istəyirlər, südüm də yoxdur ki süd verin bala, döşümdən əmdiyim burnundan gəlsin, gəl, Allahın yanında üzümü qara eləsin, Allah sənin üzümü qara eləsin, gəl, uşaqlar yemək istəyirlər. Gəlçək! Gəlçək! Gülyanar!
Haya! Hayat! Baba! Ama ayağlar kanlı. Niye ağırsına kızıyorsun mu? Gel bura. Gel bura. Ağlı ağlı yiyeceksen başımızı. Yiyeceksen başımızı. Baba. Hı. Benim gözüm göğdü mü? Göğdü atamana. Göğdü, göğ. Ben seni. Yok atam adam, yok. Anamın da göğdü mü? Göğüydü. Baba, ben uşaklar ne deyir ki, Roza minip koyduğunuza getirdik bize. Fikir verme bana, fikir verme. Kebap istiyorlar, ona göre öyle bilirler. Fikir verme sen. Baba. Hı. Ay baba. He. Anamı istiyorlar. Ne? Gelen var diye sen. Nerede o kazandaki? Başlayalım, başlasın. Gülür ha bunlar. Şimdi ne gülür? Başlasın siz eyleşin, bir gene hazır. Bak sizsiz kaymakından. Bu sesin kesip sen ha. Nasıl yani? Gül. Din sümü ye, sümüğün felç olsun. Ciğer ye, gözün ışıklı olsun. Tırnak ye, tırnağın möhkem olsun ki hardan yapıştın kopar. Yaxşı, yaxşı. Cəhdi görə nə var. Boş da. Adamı o şişirə. Hə, Göyçək. Hə, sən mənə elə şeytap ver ki yeyim, gözə görüm. Mən hamını görüm, məni görən olmasın, onda deyim hə. Hə, yoxsa nəyimə lazımdır, bəlkə sümüyü basıtsındırsınlar. Ət olmaq. Nimyasa, yerim. Sən bir bu kəs basınlar. Ne elə şey tabi yeyim, gözə görürsün. Sən nə getirirsən? Hə, bizim yanımızda yox. Sən öl görmürəm. Bax, burdan gətirirlər. Burdan yarı bölürəm.
İstersen lap seyfe girim, yine göreceğim. Ha, sen hiç olmasa yarısını gizledebilirsin ha. Bu tamam göz kapanında. Ele dava da yarısının davasında. Ha, göçek. Göçek. Başın gülür. Akşamdan o kadar kaynatmışam güləcək də. Kaynamaqla da öylə mal yesinə oxşayır. Vay. Gel bura. Bari gel ha. Gel bonlu apar. Bunun anası yadınızdadır. Ha Gülçek! Ha! İşin olmasın ha! İşin olmasın. Dünyanı veren. Hiç olmasa. Bir cekir. Gülen başansı da. Aha gelin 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 gelin. Bak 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 bak. Bak bak bu da pul. Gülen başı da bizem o gülen. Ya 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 ya. Sen ağlayana da basan. Çünkü yasla toy kardeşler. Ben kaptım. Hangisi de? Ortada. O da. Dodağı da bişip, şişim sallanmış, nelerin ağzına koymuş. Sen de bakıyor. Olur, ben taparım. Hayır, olmaz. Yürü. Sen taparsın çünkü sen
Bəxtlisən. Adam bilirsən. Çünki rəngin qırmızıdır. Özündə göyçəksən. Tapdım ayaz səni. Deyirəm axı, tanış gəlirdim. Hazırdır, hazırdır. Baba baba, dişlərindən tanıdım bu səni. Gülən baş bu üstdəki başda öldü mü? Ortadakı baş fikirləşirdi. Ağlayan baş o altda qalan başda öldü mü? Həmişə belə olmur mu? Altda qalanın canı çıxsın. Çıxsın canı. Çıxsın canı. Yüzlüyü ver. Buna görə qazandım əzsələ qalan. Baxma. Elə sən də baxırsan. Sənin də baxdın ayaq üstədir. Ne demeksin ha? Yani benim de rengim kırmızıydı, ben de göyçeyim ha? Ha? Zarafat edildi. Ha göyçey, apar tez ele olur. Tez ele! Dayan ha, götür pulu. Götür pulu! Ben tapmadım. Götür, sen götür. Görmürsen kokum eledi beni seninle. Sen de rengin kırmızıdır, sen de göyçeysen. Götür kokum, götür. Yaxşı da bir tükə çöre yeri burnumuzdan getirme. Sen gözün beni götürme. Aya! Gelemler süpür Türk mahımsa. Geçer. Keçere. Yere keç. Keçere. Gel açıq danışaq. Görək rəngi qırmızı kimdir? Kimdir göyçəyə? Sənsən ya mən? Göyçək bu deyəm mən diyanmışam qarşınızda. Keç yara. Yara keç! Nə deyirsən danışaq? Hə, bir keç öləyim ki, haram eləmədə. Danışaq! Nə eləyəcəksən hə mənə, hə? Yox, nə eləyəcəksən mənə? Danışaq! Ay elə şey istəyirsən ki, gəlsən! Özdə gözə görükməz olsun! Sən sənə gözə görükməz! Hep pulun da görükməzsən! Mənim pulum sən gözə görükməz! Bir vagon yağı bir gecənin içində erittin hə! Pul! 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 Gələ qarışam, gəl! Ne oldu ya bunlara? Ne bileyim eşşi? Başları gözleriyle bir yerde koymuştu süfriye. Ha da bir yerde koymuştun, nedir ki? Sana ben ne sülefe demişim ki başları süfriye koyanda ya gözlerin çıkart koy ya da tapşır göz yağı yemesinler. Göz yağı yiyibiler de. Hayat! Qutardım, səni qutara bilmədim o əclafların əlindən. Yəqin, yenə mahnı oxudurlar sənə, qarın qul eşşəklərdən ötürü.
geleceğim atamana. Gelip seni ele uğrayacağım. Hiç Allah'ın da haberi olmayacak. Burada her şey yaxşı. Birce sen yoksan. Senden ötürü yüreğimin başı göynüyor. Ağlamaktan seller yudu için. Atam anam, Göygöz balam, yəqin təmiz yadından çıxmışam eləmi. Ağlama ha, möhkəm ol. Ağlayan dadan yökələm. Səndə də az yoxdur. Neynim? Bək yapış boğazından. Bək yapış boğazından. Bək yapış boğazından. Nə oldu ha gəlin? Su yenə qanlıdır. Yenə qanı suya tökürlər. Allah qanını eləsin yığdığını, ay dəyirmançı. Uşağın paltarlarını qana vurmadı ya. Ay səni görüm su diyə diyə qalasan. Qanına bələləsən. Yuyulmamış gedəsən o dünyaya bir damcı suyumuzla. Niyə qana döndərdin, ay qanıçı? Nə olub ayana? Nə olacaq? Odur bax, yenə qanı suya tökülür. Xəbər göndəriblər. Çağırırlar bala, yüyür, sonra kalmaz. Başlamaz. Allah qanını eləsin yığdığını, ay dəyirmançı. Yoxsan da yox, yoxsan. Yalansan başdan ayağa. Ağzım əyirsə də deyəcəyəm ki, yox, yox. Elə ona görə də dünya üzündə qəribə intizar var. Daşdan tutmuş adama qədər hamısı yol gözləyir. Elə bir yer üzünü quyuya sallayıblar. Bir işıq gözləyir ki, tutub çıxsın. Yox, yox, yox. Yalansan başdan ayağa. İtlər yedi dünyanı. Türkülər quyruğuna doladı. Varsansa niyə eşitmirsən? Niyə görmürsən? Halal harama qarşı. Pisliyi başa çıxıb, günah içində boxulur hamı. Allah varsansa niyə görmürsən? Niyə yerə qalır? Nə ana tanıyan var, nə ər tanıyan var, Allah. Dünən vurdun mu bunu mən? Niyə yenə qan ağlayır? Bilirsən sən məni necə öldürürsən? Bilirsən sən məni necə öldürürsən? Bax, tikə tikə, damcı damcı, ərdə ərdə alırsan canımı. Allah'ı da gözümden sen sal. Vermeyeydi sen hiç. Sonsuz olaydım ay Allah bundan yakşıydı.
Şıkırtma beni, vurdun mu bunu dünen ben? Niye yine kan ağlıyor bu? Be ağlamasın neynesin, ağlamasın neynesin? Ay sen eken derin geçsin. Bu özüm ağlıyor. Be kim ağlasın bunun derdini? Be kim ağlasın? Yemeği yok, giymeği yok, gezmeği yok. Aldığını değirmanda üydürsen. Be ağlamasın neynesin? Gülse, sevinse demezler mi delidir? Ağsız demezler mi? A gayretsiz, bu gayretine sığınır. Sarının arvadı kimi rayonlarda hər bir oynatır. Ana! Git. Gitme bala. Gitme, gitme o değirman dağılıp şah. Gitme. Gitme ömrümü az kalır, koy rahat ölür. Göz yaşına gerg olan ufalıya bağışlama. Buna bağışla. Hiç anan da öylem, yad anasıyam. Bağışla bir şeylerime. Senin balalarla görece yaşayacağım. Vallahi günü bugün ölerim. Çöllerde kalarlar, ona buna el açalım. Çünkü sen atı dövsen. Besti! Ben hiç demişim, ay tahtın dönsün. Ne suçun yesiyem ben. Mene dertten ötürümü verdin bunu ay Allah, pulun görmür, gelsin görmür. Kurulsun Allah hücü, beni verdi size. Estağfurullah bir köpeği olun. Ulu Tanrı, bağışla beni, karnımdan çıkın kadın, kime gedim dadı? Namazını kılmadım. Avdasını elemedim, ağzı meclisin, ayıp oldu. Ulu Tanrı, ululuğuna bağışla beni, ne edeyim? Karnımdan çıkın kadın, kime gedim dadı? Bağışla Ulu Tanrı. Ay Allah, keş günahından gelet eledim ay Allah. Ay Allah, bağışla. Bağışla ay Allah. Başına dönün, bağışla, gelet eledim. Bağışla. İman kazanırsan anana. İman yesenecəksən ananı. Bəxtəvər olacağam. Ağzımı sürtmə özümə. Başına bax deyirəm. Əgər bir də içsən, kəsəcəyəm hörüyünü. Soyunub dəyirmanın qabağındaca oturacağam. Alaşalvar eləyəcəyim səni bir də içsən. Gedirsən gedin. Dediğimi eləməsəm, məndən pis adam yoxdur. İndi get. Mən də eləyəcəm. Görərsən. Nə oldu bey, yas qurmuşsun? Ölmüş ha? Kim ismin indi? Bütün dünya arağa çalxalanan bir mənə göründü. Pa! Yetim əlimdə qoğal. Kemir içmək olmaz, kemir içmək haramdır. Saçlarını kesəcək, kəsin! Pa! Kemir içmək olmaz. Adam öldürüb kemir. Qara batıb kemir. İçmək haramdır kemirə. Pa! Girme dəyirmana. Bax, girme dəyirmana. Dəyirmana girsən, dünyanı başına yığacam, eşitdin? Ağlamağa gözümdə yaşla qalmayıb, girme dəyirmana. Zingildəməz! Görürsən qamçını, Allahın əlində deyə gəb dağıl çıxar. Bax, girme dəyirmana. Burada oturub düz ardınca baxıram, naxırın yanına gel. Yaxşı, yaxşı, kəsəsvi. Gedmərəm dəyirmana. Axırdan da qovacaqlar. Axırda gedib Sarı Qasımlanca rəis deyəcəksə.
qarı qasım da. O arvada qızdan onu kişi hesab edirsən. Əgər o kişi sən mənimlə haq çıxdım dəyirmanla. Öyücə dəyirmanla qalaydı mənə. Və o gün arvadı hara getmişdi, hə? Bax, hər şey yolunu azıb, mən yolmadmışam. Gedirəm dəyirmana. Əccəb edib gedirəm dəyirmana, əlimin içində gəl gedirəm dəyirmana. Həkimdir, işləyəmədim, elə əccəb edib işləyə bilmədim. Əlimin içində gəl işləyə bilmədim, çünki öz sədirəmə işləyə bilmədim. Traktor, sürəmədim, əccəb edib sürə bilmədim. İnnaxı otarıram, belə əccəb edib otarıram. Əlimin içindən gəl otarıram. Çünki bir qədət qazım kəndi kişisi olub. Sizdə el arvad lazımdır, bax. Gündüz xəlbini göydə oynasın, gecə dərinə yalvarsın ki, mənim kişim, bircəm. Elə yaxşı sözlər tapılmaz. Kəsəsin gəldə bu çıxardaram, ha? Girmə dəyirmana. Gedirəm dəyirmana. Girmə dəyirmana. Əlçəm edin, gedirəm dəyirmana. Dəyirmana gitsən dünyanı başına yığaram, girmə dəyirmana. Dəyirmana girib o murda. Nə günə gəlib çıxdıq ay cəmal. Bu necə kişilik oldu? Arvad yolun qırağında. Ağlıya, ağlıya, qurulu evinə, bəy oğluna, xan qızına niyə yiyəli eləmir bunlar? Niyə? Nə günə gəldi çıxdıq ay cəmaat? Diddi yedi cəmaatın içini, nə pul qoydu, nə can qoydu. Qoy uşaqlar qayıtsın, dağıtdıracaq o xarabanı. Yaxşı, dağıtdıracaq. O dəfə uşaqların gəlmişdi, neylədi? Evə girməmiş, dəyirmana girdi səninkilər. Dur, yox. Səninkilər bizimkilərdən də betərdir. Yox. Qalx. Götür ağacı. Götürüm neyini? Getir o dəyirman dağılmışa. Çırp bu ağacı o sümsüyün başına. Çırp! Eləyəmlərəm kişi yazılmam mı? Çırp! Abrımı tökün deyirsən. Necə gedim ora mən? Abı! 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 Abrım var sənin az. Buna abır deyirsən. Abır həyə budursa, onda çırp o ağa çözüm suyun başına. Çırp! Eləyəm mən! Onlardan sizə eləyəm mən. Əl olmaz. Kişi olmaz onlardan. Gittilər gör. Kimə oxşar? Öldürməsə, o qapıda yatan itin qızısam. Eləyəm mən! Öldür! Kişi yal qaldıram mən! Senin qızın nə elədi be? Yarmadım ərinin başını. Yardı, yardı. Həmidin qızı, yandırmadım ev eşiğini. Yandırdı. Yandırdı. Namusu. İttə atı bular. İttə yeni bala. Öz qeyrətinizi özünüz çəkin. Ayağı tutan çıxıb gedir. Bilmirsən hara gedir, niyə gedir? Qız gəlin, ana bacı, qalır boylana boylana. Hələ qorx ki,
yemeye ehbək də tapmayaq. Bir yerin ki dəyirmanı şeytanın yığınaq yeri ola. Bu tapdığımız bir parça çörəyə min şükür. Çox şükür. Şükür. Çox şükür. Elə bilər əmərim yox. Mənimki də belə yazılıbmış. Onun zamanəsidir bax. Əri qolluğunda dolanması havayı nə istəyir eləyir. Gündə rayonlardadır. Sənə qalxam Allahın bəndənin də hayfını bu qısır qoçudan alam. Mənim üçün oxuyur. İşin olmasın. Mən eşittirir biliyorum. Mənim beynlərə təyin dedi. İşe salamlarsın da hiç neden. İşe salamlar. İşin olmasın. Eliya. Ay cəmaq. Acaba. Ay cəmaq. Arvadını salar qabağına. Sallana sallana gedən. Ana. Hava istəsə belə orada çıxar. Olmaz. Nəyə kəsirsən yolun ağzını? Oğrayacaqlar hərbi. Hə? Çıxdacaqın ərlikdən. Bir sən ərsə, bir də o. Bəxtə vermişik. Xəbərimiz yoxmuş. Yaxşı, yaxşı. Söz eləmə hər şeyi. İçməyə zadda bəhanə eləməyin. Gözünüz doymaz sizin. Bir bunun dilinə baxaz, bənə. Bir sənin arvadının gözü doymuyor, bir də mənim. Maşallah de, göz dəyər. Geyindirib keçindirmisiniz. Biz də başqaları təkin rayonlar gəzmişik. Sizə bizim kimisi yox. Eləsi lazımdır, bax, eləsi. Gündüz xəlbiri göydə oynasın. Ey! Ortalıqda qalmış. Dilini qarnına qoy. Evini başına yıxaram. Hah, bu eylənmişə bir bax. Gör könlündən nələr keçir. Kim yaxın vurar sənə? Ay, eylənmiş. Yaxşı, ay pəri. Nə dedi ki o yazı? Heç nə demədi ki. Ağacda var sevənlər. Özünə çox güvən və üstünə yağı sevənlər. Yoxsa gözün dalınca qalır. Nahaq yerim. İt də küfürməz sənə. Əyninə duman topa gülmür. Könlündən keçənə bax. Başına çırparam. Başın. Uğru ol, əyr ol, dilin olsun. Bura da evlər. Ayıbdır. Sənə lazım deyil. Get gözünə tap. Bəlkə doya gözün. Aygül. Ona ər deyirsən. Aygül, ayıbdır. Yenə ərim olsa oğlu üçün öldürürəm özümü. Aygül, ayıbdır. Aa, arvadın adını kişi qoyub mənə gedir. Mən arvadlığından sənin başını kəsərdim. Ama tərəziyə qoyub satır səni. Yaxşı. Get. Yaşa. Sən olsun elə yaşamaq. Hayatsızın balası hayatsız. Mən sənin dilini kəsərəm. Hayır. Çəkil. Hayır. Çəkil. Hayır. Çəkil. Hayır. Beləmə. Kişirəm ben. Ya. Yaxıl. Öl. Anadın. Qorusu. Bakılığından çatlayacaksan. Çatla. Koşulma. Öl. Ya. Koşulma bu ağızlara. Elə gəl. Qorşulmalara. Buna bak. Məni yandıran bu deyə. Adam qabağı kəsir. Boğaz otu. Alıb kar. Sən get üstə kəm dibin yama. Ne dedin lan? Ağlığından çatlayacak. Bir dedi. Seni kim yedi? Sen o arvadın yanında şalvarı çıkardım senin. Öyle gel ağaç. Bu kuduru. Dayan dayan. Seni məhsətdən qovdurur. Salım o gülünün gününə sen de bakarsın. Bakarsa dayan. Onu sen bacarmazsan sarı. Yanındakini gönder. O bacana. İndi də get gir evə qapını bağla. Sarı düdük. İçməkdə kişi peşəsi. Sən işin dön. Reto! Dur! Ay.
gelir dünyadan. Çaba büyü gelir. Bağırsaklar sökülür. Sümeyler ezilip çiğnenir, kabırgalar gemirilir. Kendim sağları kanla oynayır, kanla. Bes kan harda kutarır? Kan kentte kutarır. Tahtalı, taştı, nakdilli, kanlı çatarların dibiyle kan su yerine akır. Kamçıya deyin. Doğrudan ile arvadın ki kamçı. Şakıldat başım üstünü gözümde çanmasın. Üstüne olmasın he, koy danışır, danış he. Gülü, Mahnuk, Mahnuk. Bıra betendi, bıra betendi. Dağların başı kardı, yarın varırdı yalıdız. Dağların başı. Arar ver de. Deme yok da. Yok da arar gülü. Arak veren kız köpek oldu. Ben söylendirme beni. Sen canım biraz söyledin Gülek. Ha? Gülü, bunu görürsen kalkma sokarım ha. Arak veren düdük. Sen arvodu ben senden yakıtan yerim. Sana sokarım senin kardıva ha. Böyle böyle gözler yapacağım. Vah. Gülü ben var dedi yoktu. Hey. Yürü. Arap vere göy çek. Arap vere. Arap vere. Arap vere. Arap vere. Arap vere adam. Alma ondan pulu. Arap getir kişi. Hey Gülü gel buraya. Ver gel he. Hey zarafat edin ya Gülü. Hey Gülü sen bu değirmanın gülü sen. Dağların başı kardı, diyarın varı diyarı. Sağ ol. Hey yakışı oğlanıydı ha bu. Değirman bu köke salıb ha bunu sana. Hey Viyo. Biz de yakışı oğlanı. Biz de bugüne düşerik. Kan üstünden kanlı kanlı yiyin. Dünya değirmandı. Dünya değirmandı. Dünya değirmandı. Biz de denlerik. Biz de denlerik. Biz de denlerik. Hayüneyindi. Hayüneyindi. Hakalar. Hakalar indi. Hakalar indi. Ha Göçek. Sədir bunun nəyin üstündə işdən çıxardı? Bu çoban demiş yaxşı mala kimi idi. Elə cəmaat da xəstələnəndə özünü buna göstərirdi. Ay bunun başı batsın. Sədir heyvan istəyib ondan. Ha, Göçek. Ha, elə olmayı bayaq. Deyim at bağla ki, onun canavar yiyib. 15'in sel aparı. Bu da deyim ben pazaram varam. Sonra da başlayacağım. Hey, hey. Sen her şey kebap gibi vurdu danışırsan da. Sedrini deyəndə. Bu da deyib ki, sen dövləti nə hesab edirsən? Yani deyib hökumət yoxdur da. Ay, yoxdur da hökumət. Yox da. Sedir bura bir şapalak, bu da sedirə bir şapalak. Üçün yatdı axırı bu da bak. Ooooooo! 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 Arkadaşlar, bir şey var. Şirin kanlı. Hadi kaçın!
Bu kimdir? Sakin. Ticaret şöbəsinin müdürüdür. Qabaqlar katib işdir. Bir yaxşı-yaxşı bax. Gör neçə kilo gələr. 120 kilo ilə də. Sənin özündən ağır pulu var. Yaxşı, gedə biraz havamızı dəyişək. Ay Gülçin! Harada oturum ha? Buyurun, buyurun. Ay yox, mənim yaxınım sağım deyə baxma. Boyanana yaxın olsun ha? Yaxşı, gözüm. Ay yox, dayan ha? Aşağıda oturanda qarnım yığılır, daralırım. Onun da aşağıda oturanda hamı əlimə baxır, ağzıma baxır. Sənə yiyəm bəmə. Ay Allah Teala hər şeyimizi dolu edirdi. Bir qarnımızdan başqa, onu da biz doldururuz da, hə? Ay başımıza yemirik ki. Vatandaş sarışınlar. He, açın kəmərləri. He, mən işləf dərman yemək. He, göçün. Dərmansın ha. Sağ ol, sağ ol. He, dərmansın. Buraya dur. He, sen bana de görüm. Mən. Yuxarıda otursam çox yeyə bilərəm ya aşağıda, hə? Aşağıda. Yuxarıda otursan çox yeyəsən ağrın alın. Aşağıda adam büzüşüb iki qat olur. Yaşa! Qəyəndiyənəcə bunu niyə demirsən hə bizə? Mən də deyirəm gözüm niyə doymur. Aşağı yerə yaxında qıl. Yerində nəbs ağırdır. Nə bax döymə yerin gözünü, hə? Hiç mi? biriniz barmağınızı qatdın ki yerin gözü doyum. Yok, doymuyor. Yaxşı, yeri görürüm. Sağ ol. Göçer. Ben. Sağ ol. Ha, bak, de bu, buna bir kötü koy. Öz de hündür elə ki ayağın yere değmesin. Hep başsın. Evet, doğurdun ha. Ha, adam böyle olar he. Yoksa bizim kimi? Oturmuşuq elə yerdə bu yapıncılar üstündə. Elə diri, tikət, ud, sümikli gəmir. Təki yeməyə bir şey olsun, hə? Sağ ol, sağ ol, müəllim. Sağ ol. Sağ ol. Gül ol, bülbül ol. Yaşa, yaşa, eşq olsun sənə. Hə, göçək. Hə, göçək. Göçək. Hə, kişisən çağırsın. Sağ ol. Ay, yaradansın. Sən bizi qırıbsanmış, hə? Sağ ol. Ay, əmin şəbudu böyründə kəsib gətirsən, ay, bizdə adam kim oturaq, ha? Yerə. Biri də mənə atın. Mən el adamıyam. Sağ ol. Nə qədər yuxarı çıxsam da, yenə sizinlə. Urray! Amma bir şeyi yadınızdan çıxartmayın. Altınıza nə qədər kötü qoysanız da mənə çatamazsınız. Çünki siz qalxdıqca mən də qalxacağam. Siz qalxdıqca mən də qalxacağam. Ona görə də şeirinizdən olmayın, ey. Bir də hər adam bilməz o yuxarılara gedən yolu. O yol çox analar ağladı. Ona görə də elə belə yaxşı, deyə bax, hə? Siz orada, mən də ki burada. Məllim. Sənə bir sualım var. Ha, buyur. Səbir. Baban kim olub? Bəy olub mu nəslində? Nə yaman yerdən tutdur da bu. O tərəfləri mən bilmirəm. O yanlarda işin olmasın. Amma mən yetim olmuşam. Sağ ol, sağ ol. Eşk olsun sana. Yiyin, sümük gəmirin ha. Yiyin, dişinizin səsi gəlsin. Biri yemək istəyəndə, o biri də yemək istəyir, ey. Çək. Hər nə olursa, o qəfəsdə olmaz. Sağ ol. Sağ ol. Ətin var mı ha? Var o da yenə bir sürü məlir bayırda. Hə, göyçək bala. Sürü orada yox. O sürü bax burada mələsin, ey. Quzular eşikdə yox, bax. Burada mələsin. Gəlin, kəs, kabab çək, qan nələ.
Ya bu Temirbanlı mı lan? Gözüme görünmür. Ne sonsuz yakışı çeşmire, böyle tutturan mı? Yok. Gel, gel, gel. Yemeğimiz var. Sağ ol. İçmeğimiz var. Sağ ol. Ama görürsünüz. Nasıl çatmış? Nasıl çatmış lan? Temirbanlı. Sır. Yalan de. Ama yaraşıklı de. Dehşet de. Biz böyle sözler öğretmiş ya. Sağ ol. Buna böyle sözlerle de böyümüşüydü ha. Görürsünüz yok mu? Görürsünüz. Sağ ol. Vay, bu da buradaymış ha. Ne oldu be ona? Sen öyle lan olsun. Terpetiyorum abi. Kişi değil dur. Terpetmeyle kalkandı. Öyle kulağına da sedir geldi demesin. Ha, öbür kasını diyorum, öbür kasını diyorum oğlum. Kişi senden değil, kişi değil dur. Dur. Gül, geldi. O değil geldi. Ay Sedir geldi Gül. Sedir geldi. Ay Sedir geldi ya. Ay. De böyle şey olar. Gel sus çörekte. Gel sus çörekte. Gelip çıkmasın mı değil. Gözümüz yolda kalıp sabahtan. Arda küllenirsen yoldaş mellim. Ay! İç içiye beraber de mi? Sedra, sen zandoy hanzarı değildin. Dünenki çimanat, bugünkü çimanat değil. He? Mellim buraya gel. Mellim bizim sorun yok. Bir sen atın mellim buraya. Ha çatı lan. Mellim bugün benden oturacağım. Gel buraya görün. Gel ben ağam. Katıp bu ya. Mellim, sen bana diyor, adam yukarıda oturanda soruyabilir ya, aşağıda ha? Aşağıda ha? Yukarıda çok yemek olur. Yaşa mellim, ben isteyen mellim merak ettim. Sağ ol mellim. Mellim, sen benim canım buradan bir aşağı bak. Nece gör küre? Niç doğrusu var. Yemeği olan orada. Necedir? Yukarı yağıştı. Anda. Irmaş yukarı. Bir koza kötüye söken. Bir çaban kötüğün üstünde otur ki altın serin olsun. Sağ ol. Yuhulamayasın. Çaban yaşar rakı. Sağ ol. Vuru kötüğün üstünde de süfret. Ondan sonra aşağı bak. Hırda yenler göreceksen ki iştahın açılacak. Aşık. Ondan sonra köker abi. İşlet değermanı. Sağ ol mevlim. Yakış olmasın. Sade, istiganlı, kasır. Doğrudan destir mevlim sen. Sağ ol mevlim. Sen sağ ol. Bak. Bunları görürsen hamısı cermedir. Birce iç, gel sat bize. Özüm de cerim yemeli. Ne oldu lan buna bir teherdi? Çek başını görüm. Birden puldan zattan korkarsın. Vermem şeme, çek başını görüm. Yok diyorum ha. Fışka tapar. İyi. İşte be. Yok. Yaxşı doğmadı ha bizi tutar görmə. Yok. Yaxşı da çək başını. Yok ana. Ölü be ha. Bak. Ya oradan ölü. Paşa. Ben ne olub yaxşı? Paşa. Yoxsa qovdular məktəbdən ha? Əvvəl axır qovazaydılar da. Yaxşı dolama bizi görmə. Anam deyib işdən saçımı keçəcəm. Senin annenle... Ne diyeyim annenle? Oğlun yok mu valla? Kesir bu kesin de. Şimdi hörüklü saçlar bakar be ya. O pudradı muduradı krası kadı nedir? Al denin kes. Seni yerim olsam özüm keserim. Ben de deyirem ne olur be buna bak ya. Yetir, içe görmediğin güne düşürsen. İç sabahına da sakla. Koca arvattı tez eder. Ben anamı tanıyorum. Kişi kim? Dedi. Bura bak ha!
Müllüm. İndi ne diyeceksin ha? Bize de haram eladın ha? Vatandaş sarnışınlar, yoldaş cedergiler. Bütün sağlıklar kesilir. Kesilir. Sağlık der yalnız müellim. Ben indi sizin hamınızın yanında söz vereceğim. Eğer müellim doğrudan da bugün içmese, ben sizin hamınıza bir yerde düz beş defa konaklık vereceğim. Hala, hala. Köşek! Hazırlı. Bunlar kimdi? Biz Serap'ın adamlarını okşuyorlar ama... İtirazınız yoktu ki ha? Buyurun, buyurun. O meclisin başında biz oturacağız. Çok sağ olun. biz Serap'ın adamlarını aldı. Alandıran özde labiye kesinler. Ben birilerini şu kilometreden tanıyorum. Yaşı çok sağ olun. Müellim, danıştır. Buyur, söz seninle. Buyur müellim. Dinle göre müellim. Müellim. Ketteki musibetten haberiniz yoktu. Ne oldu be? Arvab şah tökülüp yollara. Lanet okuyorlar bize. Cavanlar yoktu, kocalar da lanet okuyor. He Göçer. He bir küsüce bak belki düz değil he. Başım atsın ona. İştahdan salır cemaati. Diyan kısmetini keseceğim seni. Sabah geleceksen yer gel ya. Bayağı. Kendin arasıyla gelir he. Görürüm arvab şah yollardadır. Ay, kârı da gördüm be. Ağzı para da o. Ay, kimdi ay? Ha? Ağzı para. Ay, sarı Kasım'ın pärisi de. Ha, bırakın. Ay, Kasım, zavutta olan da, pärı de rayonda. Pärı ne pärı? Ha? Ah, bak, ağzamaya. Yırgalana, yırgalana, sünkelene, sünkelene. Ha, kardeş. Ha, pärı kimdi? Sarı Kasım'ın pärisi. O! Ne tersin ki ha? Ay çek perinin sağlığına. He kakaş! Bu sarı kasım değilsen, ne değilsen? Ölüm! Ay o ha, sen diyorsun öldür. Peri biraz. Orası bu ha! Yaman gülürsen ha! Sen de torbada bir şey var ha! He başını beri tut ha, beri gel ha! Öyle açık açıkına gelsin. Ay oha sen de öyle öyle. Kasım biraz arvat hasiyet varmış. Arası da. Peri değilsen, ne değilsen, büyükler ha? Sen ne yoksa bu. Başa düşürsen be. Ha yok. Ben hiç neden haberim yoktur. Ben hiç ne bilmirem. Ne oldu ha? Ne tez korktun he? Aras uzak! Mellim. Sen o perini bize düzeltebilersen ha? Ya korkma, senin de cep krizini veririz. Yaşa! Gel otur. Yaşa! Göçek! Kulluk el uşağı. Sen otur fikirleş, biz de yedeyip havamızı değişelim. Sağ ol. Para böyle, para mühendim sözünü demeyeyim valla. Bu saat gelip bir bu alacak havamızı değişelim. Göçek! Ha mühendim. Göçek! Sen canın sarı kasım da gördün mü? Gördüm. Onu bilirim ki sarı kasım sizin arvatta arzuna mısın? Sağ ol kasım. Olar he, olar, olar. Özgesine erişti, keser o. Ben başka sözüme eşliyim. Gel burada lan. Gel otur ha. Gel otur. Çek başına. Sen içmesen bir kelime söz danışan mısın? Ben başa düşmedim. Ha, puldan zaten vahmermemişim, gel otur. Deyecek diyelim sarı kasım sizin arvatta arzuna. Lan otur diyelim, sen otur. Otur ha! Kaçça verirler. Ben pullu adamım. Darınızı soyacağım hala.
Size bu tazdı. Neden pulluyan? Niye pulluyan? Onun size dehli yoktu. Ne işte? Çünkü ben yetim olmuşam. Çok eziyetler çekmişim. Ben hükümetime pisliyem verim ha. Aldım öyle pislesem. Yöyle bakı. Bura bak ha çoban. Sen gülüp eleme ha. Hükümet beni okuttu. Adam öledi. İndi ben günde 3 defa bu değirmana yemeğe gelirim. Çünkü burada rahat yerim. Görenim azdı, tanıyanım azdı. Ah, ah, ay, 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 bilirsin siz de tar adam varsınız da ha. Ay, ay, siz adam doysunuz. Merdim azarsınız. Ha, yedi ya bütün dünyanın size kalmadı. Tüh, pakıl uşağı pakıl. Hemimiz bir bezim rağısız. Çobana bak. Ha, bunun adı çobandı, özü deme bu 11'idir. Arak ver ha. Bizden de yazıklar, bağlamana fırsatlıklar var. Yemiş dünyasının pulunu almayacağım, sen Allah. Otur bak, sağaçta. 5 tane ürek getirmişim, şişe ancak sizden ötür getirin. Üreğine inirim hemen. Aa, ben öz üreğimi çoktan unutmuşum ha. Ay arak ver, ay kabırga getir, sümüğünü de yiyeceğim. Ay ay ay, benim neyim varsa, hamısını dişimle, tırnağımla kazanmışım ha. Ay ben bak bilet takmışım özümü. Ay ben böyle hükümete pisliyem bana. Ağzımı eler pislesem. Ay yeğirem akı. Sağ ol, sağ ol. Ha? Sağ ol. Benim pullarımla ne arvadımın ne dağımın haberi yoktu. Çünkü insan çiz demir. Bu dünyada ne arvadı inan, ne de uşağı. Sağ ol. Bu buralara dağ basın. Ah, ah, hayatı çabuk et oku. Ben çağırır gel. İstemem, istemem. Yeter adamsın sen. Belki gider bir balaca havamızı değişe ya. Ne hava? Ha. Söyle ha. Allah katı dedim sana. Kabur kabur. Kaytaramam pulumu. Kaytaramam pulumu. Kaytar. Sana iti kovan kimi kovacağım hemen kızı. İti kovan kimi. Aldım. Çık kötülüğün üstüne mahluk ol. Çık. Kolsuz adam yüngül olur. Çıkabilirsen çık. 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 Bu çobanı da çağır bir yerde şunu okuyun. Allah ver ha. İndi kalkıp onu dört bölge edeceğim. Ne yaşıyor? Ha hop pulların kalktı. Gözde tıkanak. Geçe karın kurumsa. Ne yaşıyor? Sen olar bana yalnız okuyarım seni. Senin ki ben 100 koyun var yağlı yağlı. Geç çıkarın bunu sağa. Ne kışkırıyor buna ne olur be? Ne kışkırırsa lan ne olur sana? Ha! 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 Merlim okuyacağım. Merlim al ama. Bak bu da pul. Sıkarın da tutuk. Dur. Pul ver. Dur. Çık oku. Çıktı. Gel buraya. Ne gel buraya? Çık okul, al çoğuklat. İkizli sana burada pul kaçtırıyorum ben. Ha ben hükümetime pis diyemem. Ağzım eyler. Geyrem akı. Kaçtırıyorum akı. Çık okul. Çık, çık. Temin. Kaç çık al bayrağı. Orada ha da bayrağı da bak. Temin. Ağrına be. Geç çık arı gülsene. Neyi var sonda dur. Başkana bakılma! Geç kadarın durum sağ! Ayak şok! Tamam, sen de bana şok! Ayak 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 şok! Onu ne iniyiz? Geler gelmez! Ne diyeyim? Gelse kimin sözüyle gelen? Gelse Sedir'in sözüyle gelen. O da burada yoktu der. Kardeş, ben bugün perini görmeliyim ne olur olsun. Akın sarı Kasım da ne peri? Kasım gelse perini getirmeyecek ki. Oh!
Aşıqa, ay, pəri yaxşı tərif elə. Aşıqa, beni çıxın. Aşıqa, gəl də, gəl. Aşıqa, itirə gəl. Ha, nə edeyim, papaqdan boşa nəyim qalıb ki? İtirdim onsuz da varmı, yoxmu? Aşıqa, onu da pulla geçsin, ha. Heç nəyin qalmıqsa, papağı ne edirsən, ha? Yox, yox. Ayaq! Gələ, mən ki, vurtuşmanı soxu, pul verəcəklər. Allahınız yaradanız olsun, ha. Bizə də bir şey qalsın da. Atalı oğullu bu dünyanı diri gözlü yiyəcəksiniz, ha siz? Səsini kəssən, öləməsən, çörəyini kəsərəm sənə. Göyçay, ona görə demirəm, deyirəm uşaqdır, yazıqdır. Gəsin dərsini oxusun, səsi batar, ha? Dinlən görə yaşı. Gördüm, bir məclisdə adam azdır, ət çoxdur. Onda ətin sübüklüsünlə ye. Yox, gördün ki, adam çoxdur, ət azdır. Onda dikə ye, dikə. Güzel, sağ ol aşkım. Deyər qazan dedi, dibim yağlıdır. Çömçə dedi, gəzib gəlmişəm. Qasa! Yəni, yəni. Ne var ki ya? Qardaş, ustadlar deyər ki, arvadlar üç yıl olur. Qıldırım, qırp, şıldırım, şırp, biri də holdırım, hop. Qıldırım, qırp nə deyilən sözdür? Yəni ki, bir toğunu kəs bu yerə. Bir-iki aydan sonra arvad onun bastırma kebabını yavaşca yedirsin sana. Yəni bu, yanını göndərmətdir. Yaşa! Sağ ol. Qaldı ki, şıldırımşıb, şıldırımşıb da odur ki, iki illik bir dananı kəs vur yerə. Bir sutqa tamam olmamış, arvad onu elə dağıtsın, elə dağıtsın, Allah dağıtmış kimi. Ayaş başaya qıda qalmasın. Zülür, bizim arvad, bizim arvad. Qaldı ki, holdurum hop. Holdurum hop da odur ki, səhərin göz açılmamış, arvad kəndin ayağındakı xəbərini başına çatdırar, başındakı xəbərində ayağına. Telinar var. Öz üçün var. Şey. Aycan, iştirak sana. Pəriyə dediyini oxuyə, pəriyə. Yaman divan. Cibin dolu olsun. Sift elədik. Uzatma. Başla. Başla, başla. Şey. Hadi. Dadaqlarına ay balın imiş ay ay pəri. Siyah sürfün ay dar gərdənəyə ay tökülür. Siyah sürfün ay dar gərdənəyə ay tökülür. Yanaqlarına ay xalıq imiş ay ay pəri. Sağ ol. Yanaqlarına ay xalıq imiş ay ay pəri. Ay cəbahat, bilməyənlər bilsinlər, dodaqları ballıymış pərinin, siyah sülfün dal gərdinə tökülüb, yanaqları xallıymış pərinin. Pərinə! O da, ha? Gələk deyir, bugünkü sözlə. Pul görmürəm, əlim qalmır, canım çıxır. Pul görmürəm, ay. Doymaq, ay, buydu qara, elə məliyirik. Bax. Burada duyacaq, ey biz burada. Orada doymasın, bu dünyanın az gözünü o dünyaya doyduğuna bilməz, Səni danışdıran nə pulluy, nə adam. Doyundur səni danışdıran, ən pisi də bunu Allah onunla saxlasın, Pulsuz mu görmüşsün, mənim, Ağlı olan başını kaldırmasın ha. Adam kalsa gibi keyflenir. Başlığı sağla aşağı yiyin. Pulu beri ver, sonra yıkılsam bunlara iyi yoktur. Dayan. Pulu beri ver. Bir görün ben ne canım. Pulu ver sonra. Ver vereceğim. Sen vermesen de ben. Zoran olsun da almasın. Pulu beri ver. Yaxşı. Tut elinde ama cibine koyma ha. Tut elinde de. Ben ne canım. Bilirsen sen ne canımsa. Sən susan. Nəyəm, Denir,
Birinci şeyini bilir, reis məlusun. Ha. Səni töküblər təkliyə. Nə irəlin var, nə gelin. O yandan qaldırırlar, bu yana axırsan. Bu yandan qaldırırlar, o yana. Sağ olun. Mən başa düşmədim, bax, Yaxşıdır, yaxşıdır. Su aydın yaxşıdır. Dəri var, hərəfi. Ayca. Sən də mi deyim, Ben tez adamım. Pul ver, sonra deyim. Yox, yox, deyim. Özüm ölüm, pul ver, məsəndə. Pul ver, sən o, sən də susan. Özü də pullanlıq su. Mənə, nə oldu, həpər? Sən öz söz alıb çırparan başa. Özü güldün ay güllənim Onu görən ay çox karvanlar eylənim Eşşəh! İncə bədən ay gümüş kəmər ay cəllənim İncə bədən ay gümüş kəmər ay cəllənim Gül saçların ay cəllimiş ay ay pəlim Eşşəh! Saçların ay ay çelliymiş ay ay Gül içinde özü güldü güllenip Onu gören çok kervanlar eğlenip İnce belde gümüş kemer tellenip Gül saçları telliymiş periniz Sağ ol aşık Ay aşığı Ayca Bu hansı perda Yoksa sarı kafa persi da bu Özü bay bunu Çok Hansı yığınağa düşün İrişir kulağı asır ile Sen ölmeyesin Sarık. Ay aşırı dafi. Sağla görüm he. Sağ ol. Ağla verin. ağla verin. Sen ol. Ağlamıram ben sana. Ağla. Ağla verin he. Ben bu ağlamak döyüm he. Ağla. Ben ne ararım ha sen? Ağla. Ağla, ağla verin ben. Ağla. Tabii. Ağla. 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 Sonra ağlamayacak sanki. Ben ağlayan olalım be. İçine bunu sağ ol aşkım. İçine öz sağlığıma. Ben özüm bilirim ki ne ter oğlana. Yüzü yüz yerden söz diye. Söz vura. Vecime değil. Düz değil mi? Ha Göçek. Göçek. Koy aşık refi desin görün. Bizim bu kebapçı ne ter adam. Ya. Ne ter adam. Kebapçı. Boğazın elinde de sen ölçü. Değil ne ter adamdır. Kişi var. Ocak kimi, ot kimi değil. Tüpürsen karalıp sönecek. Aya kişi de var. Sarmaşık gibi, ot gibi değil. Tüpür diyecek ne gözem yanlıştı. Başlayacak bitmeye. Yaşı, kebapçı yansın ne oldu? Biten ha! İşinde ol aşın Refi. Gayret edin, işinde ol ha. İşinde ol. Kasım'ı getireceğim. Bak, yersen ki sen prokurorsan, ikiniz de Sədrin dostusun, yaşı. Pul verin yürü. Yaşa, sen de bir el. Asıl da. Yaşa. Hey Zeynep Beren! Adamlarım maldan şirinmiş, her devam. Hadi! Ay can. Perini de. Göçek. Başla. Ağır yollar ay, ağır yollar ay, gezmeli. Rafi kimin ay, çabancalar ay, yüzmeyi. Sağ ol. Kıya bakıp ay, ala gözün ay, süzmeyi. Yaşa. Min furludan ay ay furlu nimiş ay ay peri Sağ ol aşk Min furludan ay ay furlu nimiş ay ay peri Aşkım Öldürdün beni Öldürdün Gelemezsin ne olur
He, vallahi benim başıma hava geldi. He, öldüm. He, ne oldu ben bu peri, he? He, bu kakaş harda kaldı? Kakaş! Hay, Kasım'ı getirin sen. Kasım benim burada. Sen ben. Kasım benim, buyurun. Kasım, hoş geldin be. Kasım, İgidin adını eşit, üzün görme. Kasım benim, bırak. Ama biz gördük. Ha! Kasım benim. Ha! Ha! Demir atma, Kasım'ın ayağının altına. Ha! Dünyanın ahırı da, Kasım değirmana gelip ha! Ha! Kasım yiyin içeride abi. Sen kuzu otarırdın. Yaxşı bes. Sədir gözümə deyin. Qasım müəllim baba indicə getdi sən. Qasım müəllim sədirin dilindən düşmürsüz Qasım müəllim. Bunu içək. Bunu içək. Sədir ailəvi dostluğu qızın sağ ol Qasım müəllim. İçən deyirəm. Yox, yox. Yəni heç içmirsən. Yox, əsgərlikdə də içmirsən. Qasım müəllim yaxşı düşməz. Bu sədrin sağlığıdır. Qulağına çatar, yaxşı düşməz. Sağ ol, sağ ol Qasım. Sədrin sağlığı. Evdə nə var, nə yox? Sarı. Buyurun Qasım müəllim. Sağ ol Qasım müəllim. Bundan sonra bizim stolda əyləşənlər nə heç kimin işi yox. Qardır. Necə ki, siz buyurursunuz. Yaxın. Ailəvi dost. Yəni o mənim arvadıma bacı deyir, mən də onun. Sağ ol Qasım müəllim. Mənə bu sağlığı etsin. Sağ ol. Sağ ol. Amma bunların gözü götürmür. Nə məni? Nə də arvadımı? Sağ ol Qasım. Sənə bilir. Bu sağlığını içir. Götürməsin. Sağ ol. Mən bunlar kimi ailə saxlamıram. Sağ ol Qasım. Mən xanım kimi arvad saxlayıram. Sağ ol Qasım. Mənim başıma hava eləcək. Sağ ol Qasım. Sağ ol. Sağ ol. Sağ ol Qasım. Sağ ol. Verin de söz. Bu da olsun. Yine Sədrin sağlığına. Sağ ol Qasım müəllim. Sədir. Çok yaxşı oğlandır. Hello. Hello. Bunların gözü onu da götürmür. Axıl uşaqları. Bak o kadar götürmez. Sağ ol Qasım. Sağ ol. Sədrin sağlığına. Sağ ol. Sağ ol Qasım. Sağ ol. Sağ ol. Qasım. Qasım. Hadi bu bıraksın lan. Benim arvadımın adına söz. Ağlıyor bana. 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 Bir qeyrət oğlu, bir qeyrət. Arvad yeri də bırax. Hamısı kənddə işləyir. Çoxdandı bu kənddə. Namusuz adam ölməyib. Yox, hamı dinamik olmayıb. Gəlin siz bir saya gəlin. Bağırma hamısı bir qeyrət, şanı bir qeyrət. Arvad yeri də bırax. Yoxsa sənsən ha kişi. Dayan sən ötürsəcəm qulağını. Qoy qulağından tonsunlar kişi dəyirsən. Bir qeyrət, bir qeyrət. Ey, qaqla görür. Belə avuz namus saldırsan. Sən də gəl bir yana neşdə. Arvad yerdir bıraq. Bir yana uşağı bir namus. Çatlandır, çatsan alır, çatsan da ölmür. Bir qeyrət, bir qeyrət. Sən gəlinlər bir fikirlə gəlsin. Sən, bir yana uşağı bir namus. Ne yaşlı? Bir tarafta düşeydi de. Arvadı yendi bura. Aman bura. Hem de hoşçakalın. Biz de ne olursun. Çöpeyi oldu. Yerim o. Ben
yaramışsınız şimdi. Dolu dene köpeği oğlum. Ay ver oğlum, oğlum aç abi. Bak yerim ben. Mekmek ben pisliyem ver ama. Kasım, ay Kasım. Kasım, ay Kasım. Kulaklara kuymak sen, kuymak. Ay özünden bu gayet ola ya. Kasım gel, hadi gel. Benim 100 manata sattım kendi. Kanamdan başlayalım da kurumsa. Kan yaparsan hep gidi. Şuban! İstesem ağzım ayla! Yeğrem hakkı! Ah! İstesem benim ağzım ayla istesem! Aklı atarlar! Ah! Yavaş! Evet! Eybi yoktu! Eybi yoktu Çakçak! Bu öyle böyle de olmalıydı! Günümüz neylense kurtarmalıydı! Açma açma pisliğim benim! Ağzım eller pislesem! Oku! Aç oğlaş! İçinde pul kaçtıyorum! Yeğrem aklı! Bağlasın bağlamak da,
bağda yarpak kalmadı, dert bilen yarama bağlama. Gülüm oy, gülüm oy. Ay, eledi mi gül ağla, bülbül ağlar gül ağla. Her ölen arvatlara dert bilenler başa döker kül ağlar. Gülüm oy, gülüm oy. Elleri ayrı yatır. Ayakları ayrı. Bu yatmaktan çok ölüme okşuyor. Dünyanın yüzü aşağı mı? Ağzı yukarı mı enen de? Gülünün ruhudur. Gülünün ruhu çeyf havasına dünyanın bacalarını yedir. Kışkırtının sesi yok. Sessizdir. Bu gülünün anasının kışkırtısıdır ki ölenden sonra dünyada kalıp dünya karaltılarla, ufuklarla dolu. Adımız üydüldü, soyadımız üydüldü, torpağımız üydüldü. İllahi, pakırımız açılıp, dibimiz görücür. Thank you.